Bilirsiniz ki ölkədə kifayət qədər işsiz insan da var. Bəli, var, çoxdur. Bu işsiz insanlar bu artımların müqabilində nə etməlidir, qiymət artımının müqabilində? Qanun olmalıdır hər şey üçün. Bilirsən, İngiltərə niyə inkişaf edib? İngiltərə ona görə inkişaf edib ki, oğul, adicə gəmidə gedirlər ha. Gəmidə deyirlər, içimizdə ağıllı kimdir? Deyir, bu filan kəs ağıllıdır. Bunu kapitan qoyuruq, ham da onun sözünə tabi olmalıdır. Öldürsə də qaldırsa da, əsaslandırıb deməlidir ki, bax, bu yolla geçsək, biz düz yol gedəcəyik. Oğul, bilirsən, insanlar bu vəziyyətə çox pis düşüblər. Azərbaycan acınacaqlı vəziyyətdə yaşayır bəzi insan. Bəziləri, mən açıq deyirəm, insanlar. Mən sizə açıq deyim ki, bu eynişliyinə sual verirlər, necə yaşayırsan, deyir, bilirsən mi ki, yuxarıdakılar, yəni pulu çox olan adamlar yaşayırlar. Orta bablar şikayət edir və kasıblar, mən isə həməşə şükür oxuyuram, şükür edirik, Allah şükür, yaxşı çörək tapdıq bir damca. Bu insanlar o, belə idarə etmək düzgün deyil, mənə elə gəlir ki, düzələcək bizim ölkəmiz deyilə belə deyil, bizim ölkəmizin. Bizcə oğul, o məmurlar karopkalara yığıb saxlamasa yaxşıdır, investisiya qoysun, o da gəlir gətsin. Manat, bir ildə bir manat pul gətməlidir oğul. Yığılığı pulları xaricə daşıyırlar. Xaricə daşıyırlar, ondan sonra burada saxlayırlar. O nəticədə neçə illərdir 20 milyarddan yuxarı qalxmırdı. 1-27 milyarda qalxıb bizim büdcəmiz. Dollarla hesablasaq çox kiçik büdcədəsindir. Kiçik, nə büdcədir? Məsəl üçün, İsrailin 7-8 milyon əhalisi var. İsrailin 125 milyard evrodur, dollardır büdcəsi var oğul. Baxın, Almanya 60 milyon, 70 milyon əhalisi var. Almanyanın büdcəsi 1 trilyon 300 milyard evrodur. Nereden geldi? Onlar oturuşuf dövlətdirlər. Sen niye bak hiç görürsen mi? Almanya bir şehir yazsınlar Almanlar. Almanya, ay Fransa, ay İngiltere. Biz ne deriz? Azərbaycan, Azərbaycan de yana yana danışırıq. Çünkü bizim torpaqlar gedib həməşə. Getdikcən eləcə 5-6, bir kümə də, bir şəhər də, 5 şəhər də qalıbsa da elə deyir, Azərbaycan hələ yaşayır, qorxmayın, yaşayırıq bizim də. Özümüz özümünə təşkilini veririk. Yəni tafosla danışırıq da? Bəli, yalnız oğul, bilirsən ətərdir, Azərbaycan çox yerinin altı da qızıl, üstü də qızıl olan bir ölkədir. Normal bir, bu ölkədə biz normal bir cəmiyyət quranmadıq.